Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala Resulillahil amin. Habibi kulubina, tabibi nufusina, şefi'i zunubina. Ebil Qasimil Mustafa Muhammed sallallahu aleyhi ve alihi ve sellem. Ve ala ehli beytihi tayyibin tahirin el-ma'sumin ve la'nud daimu ala a'daihim ecma'in minel ana ila qiyami yevmiddin. İbadallah usikum ve nefsi bi tegvallah. Əziz və hörmətli mümin qardaşlar, cümə iştirakçıları, özümü və siz əziz qardaşları insanın dünya və axirət səadətinə səbəb olan təqva sifətinə dəvət edirəm. Allah inşallah cüməmizi mübarək eləsin və bu cümə günü Allah öz övliyalarına, siddiqlərə, dostlarına nə vədə veribsə da, onu bizim haqqımızda da qəbul eləsin inşallah. Hədisdə var, cümə günü günəşin bütün üzərində saçacağı şeylərdən daha üstün və daha fəzilətlidir. Və rəvayətdə var ki, Əleyhisselama Peyğəmbər tövsiyə edilir ki, əgər cümə günü sənin əlində bir pul oldu ki, onun seçim arasında qalasan, yeməklə, dəstəmazın suyuna, qusulun suyuna, Peyğəmbər İmam Əliyə buyurdu ki, qusul elə, dəstəmaz elə, cümüyə get. Cümüyü ondan, yeməyindən önə sal. Və keçən dəfə də dedik, həccül məsakin, miskin insanların, fəqir insanların həcc ziyarəti savabındadır. Ki, Quran-ı Kərimin ayəsində ki, Allah Teala buyurur, Fəs'əv ilə zikrillah. Durmadan qaçın Allah'ı xatırlamağa, Allah'ı yada salmağa. Sonra da buyurur ki, Fəizə quziyyətis salat, elə ki, namaz qutardı, durmun, fəntəşiru fil ərz. Dağılın yer üzünə, işinə gedən işinə getsin, gücünə gedən gücünə getsin. Hərə öz işinin arxasından getsin. Yəni, bir belə fəzilətli və möhtərəm gündür. Allah inşallah bunun dəyərini haqqınca dərk eləməyə Allah hamımıza kömək olsun inşallah. İnsan bəzən qəflətdə olur, düşünə bilmir, dərk eləyə bilmir. Ona görə hədisdə var ki, Əl-Mu'minu təhtacu əla səlasin. Müminin deyir, iman əhlinin 3 dənə məsələyə ehtiyacı var. 3 dənə Allah tərəfindən biri budur ki, Allah tərəfindən ona bir dənə gələk tövfiqat verirlər. Tövfiqun minallah. Yəni, bir yaxşı işi görməyə Allah gələk insanı müvəffəq eləyə. Ona görə rivayətlərdə var ki, hey dua eləyər ki, insan, Allah məni bu işi görməyə müvəffəq elə. Yəni, bir gələk insanın tövfiqatı ola. Əgər bundan cümə səlb olunubsa da, bu cümüyə gəlmir, məscidə gəlmir, məsələn, o məsələlərə, dini məsələlərə çox əhəmiyyət vermir, illərlə, aylarla tövfiqatdan kəsilib. Yəni, Allah onu müvəffəq eləmir. Ona görə Allah insanı gələk müvəffəq eləyə yaxşı işlərə. Bir buna ehtiyacı var, rəvayətdə var insanın. Bir də buyururlar ki, vaizun min nəfsih, insanın daxilindən gələk insana bir muizə eləyən ola. Onun adına Quran nəfs-i ləvvamə deyir. La uqsimu bi yevmil qiyamə, and olsun qiyamət gününə. Və dalından buyurur, və la uqsimu bin nəfs-i ləvvamə, and olsun insanı danlayan nəfsə. Onun adına vicdan deyək. O ki, insanı içərdən
pis iş görəndə narahat eləyir. Onun adına deyirlər nəfs-i ləvvamə. Ki, hədis deyir ki, gərək insanın bir daxilən bir muizə də eləyəni ola, bir dənə nəsihət edənin nəsihətini qəbul eləyə. Bu üç şeyə hər bir müminin ehtiyacı var. Allahdan tövfiqat istəyə, içərisində ona bir muizə eləyən ola və qıraqdan bir nəfər insanın qəbul eləyə nəsihətini. Amma bu günlər, əziz qardaşlar, çox mübarək günlərdir. Çox əzəmətli günlərdir. Rəvayətlərdə çox savabı olan günlərdir. Zilhəccə ayı Ərəb aylarının axırıncı ayıdır, 12-ci ayıdır Ərəb ayının. Yəni bu ay qurtarır, Ərəb təqvimi qurtarır və Məhərrəm ayı ərəblərin ilk ayıdır. Yəni Məhərrəmdə təqvim dəyişirilir. Elə bil məsələn 1446 idisə da olur 1447. Yəni Ərəb ayının sonuncu ayı Zilhəccə ayıdır. Və bu ayda çoxlu mühüm hadisələr baş verir. İslamın tarixində ən əzəmətli hadisələr bu ayda baş verir. Ən böyük hadisələr. Onlardan biri nədir? Onlardan biri Həzrəti İbrahim əleyhissalamın İsmaili qurbangaha, Minaya gətirməyidir. Və izə bitələ İbrahimə rabbuhu bi kəlimatin fəətəmməhünnə qalə inni cailuka linnâsi imamən qalə həl min zürriyyəti qalə la yənəlu əhdiz zalimin. Bəqərə 124-də buyurur ki, biz İbrahimi imtihan elədik. İbrahim imtihanlardan üzü ağ çıxdı və biz onu insanlara imam qərar verdik. İbrahim dedi, mənim evlatlarımdan da bu məqama çatan olacaqmı? Allah buyurdu ki, mənim əhdim zalimlərə yetişməz. Bəs imamət məqamının bir zərurəti budur ki, gərək məsum ola. Yəni, qeyri-məsumdan ilahi imam olmaz. Ayə bizə onu çatdırır ki, mənim əhdim zalimlərə yetişməz. Əgər biz tarixə baxsaq, 12 imam xaricində olan xəlifələrin hamısının özünə məxsus zülümləri olub. Bu, ən böyük hadisədir ki, Həzrət İbrahimin İsmaili qurban eləməyi və Minada olan hadisələri ki, Zilhəccə ayında baş verir. Və ən böyük bayram da Qurban bayramıdır, bayramların içərisində. Və eyni zamanda bu ayda Zilhəccə ayının 18-də Əli əleyhissalamın vilayəti, imaməti Peyğəmbərin vasitəsindən elan olub. Ya əyyuhər rəsul, Maidə 61, ey Peyğəmbər, bəlliğ ma unzilə iləyik. Sənə nazil olanı çatdır. Fə in ləm təfəl fə ma bəlləğtə risalətəhu. Əgər çatdırmasan, 23 ilin hədər olur. Vallahu yasimuke minən nas. Allah səni insanların töhmətindən, şərindən qoruyacaq. Allah kafir qövmü hidayət eləməz. Və yaxud həmən gündə əl-yevmə yəisəl-ləzinə kəfəru min dinikum. Bugün o gündür ki, kafirlər sizin dininizi aradan aparmaqdan məyus oldular. Fəla təxşəvhum vəxşəvni. Onlardan qorxma, məndən qorxun. Əl-yevmə əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və rəzitu ləkumul İslamə dinə. Bugün dininizi kamilləşdirdim, nemətimi tamamladım, İslamı da sizin üçün qəbul olunmuş din qərar verdim. Bu da Qədirxum hadisəsi ki, Zilhəccə ayının 18-də baş verir. Və eyni zamanda Həzrəti Peyğəmbərlə, Həzrəti Əli ilə xanım Zəhranın iki nümunəvi insanın evlənməyi də bu ayda olub, Zilhəccə ayının birində. Və İmam Hüseyin əleyhissalamın Kərbalaya səfəri də Zilhəccə ayından başladı və həcc mərasiminin bəzi əməllərini saxlayaraq
Kəbənin hörmətini qorudu və Kəbəyi tərk elədi. Yəni bu ay çox fəzilətli və əzəmətli bir aydır. Əvvəl 10 günü də daha fəzilətlidir. Zilhəccə ayının əvvəl 10 günü daha fəzilətli və daha mübarəkdir ki, Quran bu gecələrə işarə eləyib Fəcr surəsində. Rəvayətdə var ki, Zilhəccə ayının 9-cu gecəsi ən mübarək gecələrdən biridir. Dua gecəsidir və istiğfar gecəsidir. Rəvayətdə var ki, o gecənin ibadəti 170 ilin ibadətinə bərabərdir. Qurbanlıqdan bir gün qabaq ki, Zilhəccə ayının 9-cu gecəsidir. İnsan yaxşı olar ki, biraz dua ilə məşğul ola. İbadətlə, istiğfarla məşğul ola və onu da ki, Qurban bayramıdır, böyük bayramlardandır. İnşallah mən bir neçə dənə hədis oxuyacağım bu günlərin əzəməti haqqında. Peyğəmbər buyurur, "Ma min yevmin əksərə ən ya'tiqallah fihi əbdən minən-nar min yevmi ərəfə." Peyğəmbər sallallahu buyurur ki, Allah Ərəfə günü ki, Qurbandan bir gün qabaq o gündür, Ərəfə günü hacılar Ərafatda olurlar. Peyğəmbər buyurur, Allah Ərəfə günü cəhənnəm odundan xilas elədiyi qədər insanları başqa vaxtlar eləməz. Allahın müəyyən xüsusi günləri var ki, o günlərdə Allah öz bəndələrini cəhənnəm odundan azad eləyər. Onlardan biri Peyğəmbər buyurur Ərəfə günüdür. Yəni Zilhəccə ayının 9-cu günü. Əleyhissalam buyurur, Ərəfə günü hacılar ki Məkkədə olurlar, o qədərəm ahu nalə eləyib dua eləyərlər ki, çünki Ərəfə Məkkədən kənar bir yerdir. Orada deyir, o qədərəm ah nalə eləyirlər ki, ta Allahın evinin qonaqları olsunlar. Allahın evinə qonaq olsunlar, gəlsinlər. Hədisdə var, ən böyük günah və Quran-ı Kərimdə bizə o günahdan çəkinmək tövsiyə olunub, ümidsizlikdir. Küfrə bərabərdir ümidsizlik. İnsan ümidini kəsər. Allah Quranda Həzrəti Yaqub əleyhissalamın dilindən danışanda qardaşların haqqında da buyurdu ki, İzhəbu fətəhəssəsu min Yusuf. Dedi, gedin, Yusufi axtarın və Allahın rəhmətindən ümidinizi kəsməyin. Allahın rəhmətindən yalnız kafirlər ümidini kəsər. Yəni, ümidsizlik bərabərdir küfrə. Hədisdə var, Ə'zəmu əhli ərəfatin cürmən mən insərəfə fəhuvə yəzunnu ənəhu lən yəğfirələ. Deyir, Ərəfə günü ən günahkar adam o adamdır ki, Peyğəmbər buyurur, Ərəfatdan dönə, Ərəfə gününü dərk eləyə, amma belə düşünə ki, Allah onu bağışlamayıb. Bu ən böyük günahkardır. Yəni, o gün Allahın rəhmət qapıları bəndələrinin üzərinə açıqdır. Ona görə insan Ərəfə günü, əgər nəuzubillah fikirləsə görən Allah məni bağışladı mı, Peyğəmbər buyurur, o ən böyük günahkar o adamdır. Çünki Allah Quran-ı Kərimdə bizə vədə verir. Tubu ilallah tövbətən nəsuha, innallaha yəğfiruz zunubə cəmiən. Əgər tövbə eləsəniz, Allah bütün günahlarınızı əff eləyər, cəmiən. Yəni, bu qədrəm mehribandır. Bir dənə maraqlı hədis deyir əleyhissalam. Deyir, minəz-zunubi zunubun la tuğfər illa bi ərəfat. Bəzi günahlar var ki, İmam əleyhissalam buyurur, yalnız Ərəfət günü, Ərəfətdə bağışlanır. Ona görə xoş o insanların halına ki, Məkkədədirlər, xoş o insanların halına ki, Ərəfə günü Kərbaladadılar, rəvayətlərdə var. Ya Məkkədə olanmazsanız Kərbalada olun və
o qardaşlar da ki, inşallah gedə bilməyiblər, Allah nəsib eləsin. Ərəfə duası oxunacaq inşallah. Çalışaq o duada iştirak eləyək. İmam Sadiq əleyhissalam buyurur, təxəyyər li nəfsikə minəd-dua ma əhbəbtə vəctəhid fə innəhu yevmə ərəfə yevmü duain və məsələ. İmam Sadiq ağa buyurur ki, çalış ərəfə gününü özün üçün dua və istək günü qərar ver. Çünki o gün dua və istək günüdür. Ərəfə günü. Çox məna eləyiblər. Deyir ki, Adəm əleyhissalamın tövbəsi Ərafatda ərəfə günü qəbul olundu. Etiraf mənasındadır bir də ərəfə sözü. Həmi tanımaq mənasındadır, həmi etiraf mənasındadır. İmam Sadiq ağadan soruşurlar ki, Allah niyə bu günü ərəfə günü deyir? Deyir, Allah deyir, Həzrəti İbrahim əleyhissalamı gətdi Ərafat çölünə. Dedi, İbrahim, etiraf elə bəzi şeylərə. Deyir, orada etiraf eləyəndə Allah həmən günü ərəfə günü adlandırdı. Və yaxud tanımaq. Nəyə etiraf elədi Həzrət İbrahim? Bütün peyğəmbərlərin, Bəni İsrail peyğəmbərlərinin zərrə qədər günah deməyək, günah ki, məsum uydular. Bəzi məsələlər olub Bəni İsrail peyğəmbərlərində ki, o bizim Əhl-i Beyt imamlarında əslən görünmür. Məsələn, Quran buyurur ki, İzhəb ilə firavunə innəhu təğa. Allah Musa'ya dedi ki, Firavuna tərəf get, tuğyan elir. Qalə Rəbbi şirahli sədri. Dedi Allah, bir mənə sakinlik ver, qəlb aramlığı ver, qəlbimi genişləndir. Qalə Rəbbi şirahli sədri və yəssirli əmri. O iş ki, mənim boynuma qovsan, onun öhdəsindən gəlməyə mənə kömək elə. Vəhlul uqdətən min lisani. Danışığımı bəyanını elə danışayım ki, Firavun başa düşsün. Və ailəmdən olan Harunu, qardaşımı mənə köməkçi təyin elə. Peyğəmbərin canı xətərdə idi, Leylətül Məbid gecəsi. Dedi, bir nəfər mənim yerimdə yatsa, mən qurtulacam. Əli əleyhissalam yatdı. Alimlər deyirlər ki, Əlinin orada aldığı bir nəfəs bütün məxluqatın ibadətindən üstündür. Ki, Peyğəmbərin yerində təkcə yatdı. Və yox, Həzrət İbrahimin haqqında Quran buyurur ki, İbrahim əleyhissalam buyurdu ki, Keyfə tuhyil mavtə. Dedi, ilahi, dedi, bu ölüləri nə cürə dirildəcəksən? Dedi, əvələm tu'minu ya İbrahim. Dedi, İbrahim, inanmıysan? Dedi, qalə bəla, inanır, və lakin yətməinnə qəlbi. İstəyirəm qəlbim tam görə aram ola. Deməli, burada bir dənə bəzi məsələlər var ki, Allah da buyurdu ki, 4 dənə quşu tut və onları doğura çağır gəldilər. Elə ki, deyir, İbrahim bunu görən dedi ki, indi bildim ki, Allah hər şeyə qadirdir. Ona görə Həzrət İbrahim Allah Ərəfat çölünə gətirirdi. O da etiraf elə, mümkündür bəzi məsələlər var idi ki, amma Əhl-i Beyt imamlarında bunların heç hası görünmür. Əli əleyhissalam deyir, əgər deyir, bütün gözümdən pərdələri götürsələr, məzdadu yəqinə, mənim yəqinimdə bir zərrə qədər dəyişiklik baş verməz. Bəli, əziz qardaşlar, Zilhəccə ayının əvvəl 10 günü çox mübarək günlərdir ki, bugün ikinci günüdür. Əgər qardaşlar istifadə edə biləsələr, orucu var, duaları var. Amma bir adam əgər 9-cu günkü Ərəfə duası oxunacaq, oruç tutsa, o duayı oxumağı halı olmayacaq. Hədislərdə var ki, dua oruca müqəddəmdir. Yəni, duayı orucdan irəli salsın. Əgər oruç da tutub duayı da oxuya bilsə, nə gözəl halına məsələn. Ona görə böyük gündür. Bir nəfər Ərəfə günü başqasından nəsə də istəyirdi, İmam Səccad ağa gördü bunu. Dedi, vay olsun sənə, dedi. Bugün, dedi, sən Allahı qov, kimə əl uzad etsən, kimdən nəsə də istəyirsən. Ona görə böyük günlərdir. Allah inşallah həcdə olan hacıların ziyarətini ali dərəcədə qəbul eləsin. Allah inşallah bizi Məkkə ziyarətinə müşərrəf olanlardan qərar versin inşallah. Allah inşallah iltimas-i dua eləyənlərin dualarını müstəcab eləsin. Allah bu günlərin hörmətinə, bu ayın günlərin hörmətinə ölənlərimizi qəriq rəhmət eləsin, aqibətimizi xeyirli eləsin, bizi bir-birimizə mehriban eləsin. Allah inşallah
dünya və axirətdə bizi Quran və əhl-i beytdən ayrı salmasın. Öləndə imanla ölməyi Allah bizə kəramət eləsin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuh. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd, Allahus saməd, ləm yəlid və ləm yulad və ləm yəkullahu kufuvan əhəd. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala Resulillahil amin. Habibi kulubina, tabibi nufusina, şefi'i zunubina bil qasimil Mustafa Muhammed sallallahu aleyhi ve alihi ve sellem. وعلى وسيه وخليفته مولانا ومولى الموحدين أمير المؤمنين علي بن أبي طالب عليه السلام وعلى حبيبته أم الحسن والحسين سيدة نساء العالمين فاطمة الزهراء سلام الله عليها وعلى الحسن والحسين سيد شباب أهل الجنة وعلى علي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والقائم الحجة المهدي عجل الله تعالى فرجه الشريف. عباد الله أوصيكم ونفسي بتقوى الله. Aziz mümin qardaşlar, cümə iştirakçıları, yenə özümü və siz əziz qardaşları ilahi təqvaya riayət eləməyə dəvət edirəm. Quran-ı Kərimdə Allah Taala təqva haqqında çoxlu ayələrdə bizə xəbərdarlıq edir. Və Bəni İsrail dövründə Həzrəti Adəmin Allah Quran-ı Kərimdə oğullarının hadisəsini danışır. Buyurur ki, ya Peyğəmbər, sən Həzrəti Adəmin evlatlarının məsələsini haqq olaraq onlara danış. O vaxt ki, deyir, hər ikisi də onların qurban çıxdı. Amma birinin qurbanı qəbul oldu, birininki qəbul olunmadı. O vaxtlar deyir, qurbanın qəbul olunmağının deyir, göstəricisi qurban od şəklinə düşüb, yanıb gedərmiş ki, da bilərləmiş bunun qurbanı qəbul oldu. Bir adamın da həccinin qəbul olunmağının əsas şərti təqvadır. Gələk orada olan əməlləri təqva əsasında eləyə. Quran da buyurur, İnnəmə yətəqəbbəlallahu minəl muttəqin. Allah əməlləri yalnız təqvalı insanlardan qəbul edilir. Yəni, həcdir, ziyarətdir. Onlar gələk insanda ilk yaradacağı qüvvə, iman və təqva olmalıdır. İman gücü olmalıdır, təqva gücü olmalıdır. Təqvanın da dərəcələri var. Ki, Həmmam xütbəsində təqvalı adama əleyhissalam 110 dənə xüsusiyyət sayır. Deyir, bu təqvalı adamın nişanələrindəndir. Təqvalı adam, imanlı adam, o ki, Allaha, qiyamətə etiqadı var, ölümdən sonraki həyata etiqadı var və bilir ki, insan öləndən sonra əbədi olacaq, ya əbədi cəhənnəm əhli olacaq, ya əbədi cənnət əhli. Bunu bilir insan, düşünür, ayələrə baxır. Amma görürsən ki, zəiflik göstərir. Zəiflik göstərir. Nətə zəiflik göstərir?
İnsan dünyada ailəsinin qarşısında məsuliyyət daşıyır. Evladının qarşısında bir məsuliyyəti var. Ata-anasının qarşısında bir məsuliyyəti var. Xanımının qarşısında bir məsuliyyəti var. Yəni, insan ümumiyyətlə məsuliyyət daşıyır ailəsinə görə. Quran da bizə bunu tövsiyə edir ki, siz ailənizin qarşısında məsuliyyətiniz var. Həm maddi məsuliyyətiniz var, həm mənəvi məsuliyyətiniz var. Ona görə insan gərək ailəsinin həm maddi məsələlərini yerinə yetirə, həm mənəvi məsələlərini yerinə yetirə. İmam Hüseyin əleyhissalamı ziyarət eləmək savabdır. Hədislərdə var. Çox hədislər var İmam Hüseyin əleyhissalamın ziyarəti haqqında. Deyir ki, İmam Hüseyini ziyarət eləsə, Allah onun özünü də bağışlayar, ata-anasını da bağışlayar. Kim deyir, İmam Hüseyin əleyhissalamı ziyarət eləsə, aqibəti xeyirli dünyasını dəyişər. Kim İmam Hüseyin əleyhissalamı ziyarət eləsə, neçə dənə ömrə ziyarətinin, müstəhəb ziyarətinin, 70 dənə müstəhəb ziyarətin savabını Allah ona yazar. Bunların hamısı haqq var imamların ziyarətinin haqqında. Fərqi yoxdur başqa imamların Məşəd haqqında. Amma o ziyarətin ki, o ziyarət mərifət üzündən ola. İnsan o ziyarəti mərifət əsasında edir. Qaydanda o ziyarət onun həyatında bir təsirləri ola. Təsir göstərə də. Məsələn, gedir zəhmət çəkir. Nə əl vurmaq şərtdir hərəmə, ziyarətdə. Nə məsələn, orada qalmaq şərtdir. Yəni, ziyarətin müstəhəb şərtləri var. Onların heç hansı məsələn, ziyarətin qəbulluğunun göstəricisi deyil. Ziyarətin qəbulluğunun göstəricisi odur ki, ziyarət eləyən, zairdə olan, məzurda olan o adamı ki, ziyarət eləyir, onun sifətlərini özündə nə qədərəm cəmləşdirə bilir. İmam Hüseyin nə qədərəm namaza əhəmiyyət verirdi. Aşura günü ən çətin vaxt namazı cəmaat namazından bir yerdə qıldı. Aşura günü İmam Hüseynin ən çətin vaxtı idi. Namazı qıldılar harada? Cəmaatına. İmam buyurmadı ki, gedin hərəniz bir tərəfdə qılın müharibə şəraiti. Dedi, yox. Biz vuruşuruq ki, namazı iqamə eləyək. Əgər bir adam namaza əhəmiyyət vermirsə də, onun namaz həyatında bir məna kəsb eləmirsə də, 5 dəfə yox, 10 dəfə də geçsə nə faydası var, 100 dəfə də geçsə nə faydası var. İndi məhərrəmlik gəlir, hamı yenə xidmət eləyəcəkdir, Allah qəbul eləsin. O məhərrəmlik ki, o ziyarət ki, o aşura ziyarət ki, sənin hələ əqidənə təsir eləməyib, gələk birinci adamın əqidəsi düzələ, inancı düzələ. Əqidəsi düzəlməsə, onun əməlləri puçdur. Çünki əməllər bağlıdır əqidiyə. Əqidən düz olmasa, əməllərinin faydası yoxdur. Ona görə, görürsən ki, 5 dəfə gedib, 10 dəfə gedib, hələ ailəyə yetirə bilməyib dini. Dini ailəyə məsələn çatdıra bilməyib öz yaxınlarına. Namaz qılandı, uşağı aparıb qız uşağını qov rəqsə. Bu namaz qılandı, öz qız uşağını aparıb qov rəqs məktəbinə. O ki yetişib, həddə yetişib, o gələk hicablı ola, bunu rəqs məktəbinə yönəldib. Və yaxud başqa ünvanlara yönəldib. Ki, o ki, məsələn, münasib deyil. Sən namaz qılansan və yaxud ondan biraz yuxarı, məsələn, biri minbərdən söz danışandı, öz nəvəsini aparıb qov, məsələn, rəqs məktəbinə. Yekə, məsələn, qız uşağıdır, oğlan uşağıdır. Ona görə insan gərək birinci öz ailəsinin içərisində, öz ailəsinin dini məsələlərini gərək bərpa edir. 10 dəfə Kərbalaya gedib, şərablı toyda çıxır, rahat oynur, rahat rəqs edilir, rahat nə bilim nə qarır. Hicablı xanımdır, çıxır, rahat oynur, rahat məsələn naməhrəmlərin qarşısında
O hicab ki, xanım Zeynəbin əmanətidir, xanım Zəhranın əmanətidir. Yəni, bunun din hələ vücuduna hakim olmur. Yəni, insanın gərək din onun vücuduna hakim ola. Yəni, insan bu məsələləri əgər düzəltməsə, istəyir 15 dəfə, yox 20 dəfə Kərbələ geçsin. İmam Hüseyin əleyhissalam şəhid oldu ki, qardaşlar, dini məsələlər cəmiyyətdə öz yerini tapsın. Məhərrəmlik bizim üçün sadə bir məsələ deyil ki, məsələn, məhərrəmlik gələndə görürsən ki, ehsan verir. Savabı çoxdur məhərrəmlikdə ehsan verməyin. Amma da namaz vaxtı yox. Namaz vaxtı sən gəlir o ehsanı dayandırıb namazını bərpa eləyəsən. Namazdan, saadından başqa vaxta salasan. Çünki imam namaz vaxtı Aşurada müharibəyi saxladı, namazını bərpa elədi. Yəni, o dəyərlərə səni çatdırmalıdır məhərrəmlik. Ərbəin ziyarət səni dini dəyərlərə çatdırmalıdır. Əgər dini dəyərlərə çatdırmayırsa da, onun faydası yoxdur. İmam Muhammed Baqir əleyhissalam bir məntəqəyə gedirdi. O məntəqəyə gedəndə özündən qabaq bir nəfəri yolladı. Dedi, get gör o məntəqədə bizi tanıyırlarmı? Diqqət edin. Gəldi, həmən məntəqənin cəmaatına sual verdi. Dedi, Əbu Cəfər Muhammed ibn Əliyi tanıyırsınızmı? Dedi, yox, biz elə bir adam tanımıyırıq. Qayıtdı, dedi, ağa, dedi, səni tanımıyırlar orada. Sonra həmən şəxsi birini də göndərdi. İmam Baqir əleyhissalam dedi, get, dedi, məscidin, dedi, girəcəyində, qapısının ağzında bir nəfər var, dedi. Gözləri görmür. Dedi, ondan soruş gör, bizi tanıyırmı? Gəldi, dedi, İmam Baqiri tanıyırsanmı? Dedi, bə, İmam Baqirdən ötürü gəlmişəm, deyir. Ağam gəlibdir. Bilirdim, deyir, ağam gələcək bu məscidə, bu məntəqəyə. Qaydanda İmam Baqir əleyhissalam buyurdu, dedi, bizi tanımağa, dedi, göz yox, qəlb lazımdır. Göz mühümdür, göz görər, amma dərk eləməz, tanımaz. Amma qəlb, onun gözü görmürdü, amma qəlbi bilirdi ki, İmam oraya gələcək. Uveys Qarəni də Peyğəmbəri görməmişdi, amma Peyğəmbər Əbbasını ona yolladı. Allah'ın firəm izzət və cəlalı hörmətinə Allah bizi inşallah Əhl-i Beytin, Peyğəmbər və Ali Peyğəmbərin həqiqi mərifətinə çatanlardan qərar versin inşallah. Allah bizi, özümüzü, ailəmizi cəhənnəm odundan həqiqi xilas eləyən möminlərdən qərar versin inşallah. Allah Allah'ın hökümlərini, Allah'ın hududlarını özümüzdə, ailəmizdə, cəmiyyətimizdə bərpa eləməkdə bizə yardımcı olsun inşallah. Allah bu cümə gününün hörmətinə, məzlum xalqlara, xüsusən məzlum Fələstin və Qəzzə xalqına tezi ilə fərəc nəsib eləsin inşallah. Ola ki, naxaq yerə zindanlara həbs olublar. Allah onlara fərəc nəsib eləsin. Allah ölkəmizi, rayonumuzu yerin göyün bəlalarından hifz eləsin inşallah. Allah inşallah ölənə qədər bizi bu yolda sabit qədəm eləsin. Allah hər birimizə biminnət, halal ruzi kəramət eləsin. Allah imanla ölməyi bizə nəsib eləsin inşallah. Allah Ərəfə gününün, Ərəfə gecəsinin və Qurban bayramı gününün fəzilətindən, məğfirətindən, rəhmətindən bizləri məhrum eləməsin inşallah. Və selamu aleykum və rəhmətullahi və bərəkatuh.